Ağsuda qəza baş verib. Ağır tonlajlı yük maşını hərəkətdə olarkən avtomobildə yaranan nasazlıq səbəbindən avtomobil yoldan çıxaraq aşıb. Hadisə Ağsu Kürdəmir İmişli yolunun rayonun Ərəb Mehdibəy kəndindən keçən hissəsində qeydə alınıb. 48 yaşlı Hacıqabıl rayon sakini Vasif Pirverdioğlu Pirizadə Şaqman markalı yük maşını ilə hərəkətdə olarkən qəfildən avtomobilin təkəri yerindən çıxıb və maşınlaşıb. Nəticədə sürücü müxtəlif növbədən xəsarətlər alıb. Hadisə yerinə dərhal təcili tibbi yardım əməkdaşları gəlib və yaralı Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.